Yenə də biz kişi-qadın ayırmırıq. Federasiya deyildikdə insanlar düşünür ki, onun daxilində heç bir proses getmir. Dəyərləndirilməyən iş adlandırardım. Köhnə məlumatları oradan-burdan yığaq. Bəli. Söz üstündə olsun, kağız üstündə olsun, salfetka üstündə Bəli. olsun. Bu da müəyyən eləyə bilər. Bəli, boşluğu çox böyük boşluqdur və bu boşluq bizi demək olar ki 30 il fəaliyyəti heç nəyə gətirir. İdarəetmə və struktur olaraq son illərdə hansı dəyişiklik olubdu? Biz fəaliyyəti başlayanda federasiyada belə bir şöbə ümumiyyətcə yox idi. Yarışlar zamanı idmançıların obyektivliyi necə qorunur? İdmançıların obyektivliyini İdmançı və məşqçilərin emosional yanaşmalarına necə işləyirsiniz? çox çətin sözün açığı. Hazırda kişilərdən ibarət milli yığma komandanı formalaşdırmaq üçün hansı addımlar atırsınız? Yəni statistika göstərir ki, ən çox zədə Hədəf alan futboldadır. məhz futboldadır. Bəli. Salam əziz Portal izləyiciləri. Bu gün mənim qonağım Azərbaycan Kamandan Oxatma Federasiyasının baş katibi Fərid Xəlilovdur. Xoş gəlmisiniz. Xoş gördük. Dəvət üçün sizə minnətdarlığımı bildirirəm. Xoşdur. Mənim üçün də fərqli bir təcrübə olacaq. Nə düşünürsüz? Bu bölüm necə keçəcək? Məncə maraqlı olar. Fərid müəllim, karyeranız müddətində bir çox sahələr üzrə təhsil almısınız. Buradan başlayaqmı? Oradan başlayaq, amma bu sözün açığı bu günə kimi dostlarım da deyir ki, yenə oxuyursan, deyir, nə qədər olar? Sözün açığı mən belə rəqəmlərə gəlsək, elə məktəbdən başlayaraq hələ ki heç dayandırmamışam və həyatımın hər bir gününü nəyisə yeniliyi oxuyurdum. Fərqli bir sahəni, yenilikləri ümumiyyətcə. Sosial media olsun, sport menecment olsun, maliyyə olsun, təhlil olsun, fərqli sahələrdir. Amma onları birləşdirən mənim fikrimcə təhlildir. Yəni əsas gücüm deyərdim və ya bacarığım deyərdim təhlildir. Hazırda bu ixtisaslar arasında sizə ən doğma gələn hansıdır? Doğma, mənim fikrimcə idman idarə olunması artıq mənə doğma olub. Bəli, mənim üçün doğma deyə bilərəm. Həqiqətən bu cavabdır, çünki son sizin bir neçə iş yerinizə baxanda Voleybol Federasiyası, indi Kamandan Oxatma Federasiyası və bu artıq bir nəticədir. Sözün açığı, hətta Voleybol Federasiyasından öncə Azərbaycan Voleybol Klubunun prezidenti olduqda özüm üçün yeni bir hashtag icad eləmişdim və xahiş eləyirdim ki, onu hər yerdə qeyd eləsinlər. Onun mətni bir dəfə Azərbaycan, ömür boyu Azərbaycan qoymuşdum. O deməkdir ki, sənin Azərbaycan olduğun, yəni müqavilə çərçivəsində olmur. Hətta müqavilə bitsə belə o Azərbaycan ruhu, hansı ki səni qələbələrə aparır, daxilində olmalıdır. O yüzden mənim fikrimcə də, yəni bu lozunq idmana meyllilik və bağlılıq mənim həyat boyu, yəni mən indi irəli aparır. Voleybol Federasiyası üçün darıxırsınız? Sözün açığı darıxıram, bəli. Voleybol mənim üçün demək olar ki, tək idman olaraq ilk təcrübəm idi və onun həm federasiya, həm klub olaraq tanıdığım üçün çox maraqlı gəlirdi mənə. Mən bu təcrübəni qazandığım üçün minnətdaram və heç vaxt unutmayacağam. Əminəm ki, unutmayacaqsınız və Voleybol Federasiyasında olan idmançılar, məşqçilər də bu bölümə baxıb, sizin sözlərinizi eşidib biraz kövrələ bilərlər. İnanıram, belə şey ola bilər. Bu günləri Kamandan Oxatma Federasiyasına baxanda tarixi çox böyükdür. Amma hazırda gənc bir federasiya olaraq inkişaf edir. İngilis dilində gözəl bir söz var, challenge. Mən bu federasiyaya gəldikdə mənim üçün məhz o maraqlı idi. Federasiya baxmayaraq ki, 31 il fəaliyyət göstərir, federasiya olaraq onun nailiyyətləri o qədər də çox deyildi və belə gündəmdə olan bir federasiya deyildi. Bir çox digər federasiyalarda mənə dedikdə bizdə Oxatma Federasiyası var, deyirdim ki, bəli, var və fəaliyyət göstərir, biz olimpiyadada iştirak edirik, müxtəlif nailiyyətlərimiz var. Nailiyyət qazanmaq mənim fikrimcə vacibdir, amma o nailiyyət barədə kütləyə də məlumat vermək o da vacibdir. İndi sosial şəbəkələrdə belə bir
söz birləşməsi var. Yəni nəsə baş veribsə və internetə post olunmayıbsa, deməli baş verməyib. Bəli. O yüzden mən də o fikrə belə deyək, yanaşaraq demək istəyirəm ki, yəni hətta nəticələrimiz, nailiyyətlərimiz olduqda biz onu düzgün təqdim etməliyik, düzgün çatdırmalıyıq insanlara ki, onlar bilsinlər belə bir fəaliyyət göstərən federasiya var, belə nailiyyətlər var və belə planlar var. Hazırda federasiyanın prioritetləri nələrdir? Federasiyanın prioritetin ən böyük prioriteti mən deyərdim ki, kütləviliyi artırmaq və bu idman növünü Azərbaycanda populyarlaşdırmaq. Bu çox çətin, amma maraqlı bir layihədir və Bəli. o üzərində biz başlamışıq artıq işləməyə. Müəyyən hazırlıq işləri gedir və inanıram ki, 2026-dan başlayaraq bizdə çox gözəl layihələr olacaq. Hazırda hansı inkişaf mərhələlərindən keçmisiniz? İnkişaf dedikdə bu çox geniş bir ifadədir. İnkişaf mən deyə bilərəm ki, biz artıq məktəblərlə fəaliyyəti başlamışıq. Kütləvilik olandan sonra o kütlədən biz artıq hansısa nailiyyətləri göstərən idmançıları seçib milliyə seçə bilərik. Ona görə də ilk addım bu kütləviliyi artırmaq idi. Ona görə biz məktəblərə girmişik, bu ilk addım idi. Planlarda var, yaxın gələcəkdə artıq məktəb klublarının sayını 7-yə çatdırmaq, bundan sonra məktəblər arası turnirlər təşkil etmək və bu bir təkan olacaq. Yəni rəqabət başlayandan sonra mən inanıram ki, artıq məktəblər də maraqlı olacaq ki, bu idman növü ilə məşğul olan uşaqların sayını artırsın ki, daha yaxşı rəqabət olsun, daha yaxşı nəticələr əldə eləsinlər və bu cür inkişaf olacaq. Bununla yanaşı federasiya fəaliyyətində inkişaf mən deyərdim ki, beynəlxalq federasiya digər federasiyalarla əməkdaşlıqdır. Hal-hazırda biz öncə də danışıq zamanı mən qeyd eləmişdim, bizim federasiya artıq tarixi bir an yaşadı. Bəli. Biz beynəlxalq federasiyanın təqvimində artıq yarış yaratmışıq və bundan sonra hər bir yarış, turnir artıq o təqvimdə öz əksini tapacaq. Rəsmi O deməkdir ki, qaydada, bəli, beynəlxalq federasiya nümayəndələri də ora cəlb olunacaqlar, həm də ki, onlar xəbərdar olacaqlar ki, bu cür turnirlər, bu sayda turnirlər Azərbaycanda keçir. Bəli, bu günə qədər federasiya mövcud idi, amma bunların heç birinin qeydiyyatı aparılmırdı. Bu hazırda sizin işinizə nə qədər təsir eləyir? Sözün açığı bu çox gözəl sualdır. Bu çox təsir edir bizim işimizə. Hər bir işi gördükdə sən öncədəki nəticələrlə bunu müqayisə etməyi bacarmalısan və öncədəki dövrlərdə heç bir şey olmadığı halda onu müqayisə etmək çox çətindir. O yüzden biz əlimizdə olan imkanlarla çalışdıq ki, köhnə məlumatları oradan-buradan yığaq. Bəli. Söz üstündə olsun, kağız üstündə olsun, salfetka üstündə Bəli. olsun, toplayaq bir araya, onları artıq rəqəmsal formata Bəli. salaq və artıq bu məlumatları istifadə edə bilək. Bu federasiyanın ən böyük boşluğudur deyə bilərik də. Baxır, yenə də baxır federasiyanın ən böyük üstünlüyü nədir? Onda boşluğu da müəyyən edə bilər. Bəli, boşluğu çox böyük boşluqdur və bu boşluq bizi demək olar ki 30 il fəaliyyəti heç nəyə gətirir. Yəni sən 30 il ərzində dəqiq deyə bilmərsən ki, hansı turnirlər oldu, kim hansı nəticə əldə elədi, Bəli. yaxşı nəticə göstərmiş idmançı kimdir, pis nəticə göstərən idmançı kimdir. Doğru. Yəni bu müqayisələri heç birini eləmək mümkündür. Və sizin ən azından bu müqayisəni etmək üçün minimum 6 aya, 1 ilə ehtiyacınız var ki, Bəli. ən minimalını çıxardasınız. Nə qədər çox oldu, bir o qədər keyfiyyətli təhlil olacaq. Bəli. Bir qeyd etdiniz ki, orta məktəblərə siz təkliflə gedirsiniz ki, artıq onlarla əməkdaşlıq eləyəsiniz. Orta məktəblərin buna münasibəti necədir? Sözün açığı, hər bir məktəb istəyir ki, artıq populyar olmuş idman növləri inkişaf etdirsin. Bəli. Lakin bu belə dairəvi bir prosesdir. Yəni hamı istəyir inkişaf olmuş idmanla işləmək və inkişaf olmuş idman istəyir hər yerdə olmaq. Bəs okey, inkişaf olmamış idmanlar neynəsin o üzdə? O yüzden biz çalışırıq əlimizdən gələni eləyək, ən güzəştli şərtlərlə gedək, yaxınlaşaq imkanın çərçivəsində məktəblərə ki, və təklif edək öz təklifləri. Avadanlığı biz təmin edirik, məşqçini biz təmin edirik. Sadəcə biz məktəblərdən istədiyimiz bir məkandır. Sadəcə məkan çərçivəsində biz artıq özümüz o təlim prosesini orada təşkil edəcəyik. Aha, aydındır. Və sizin bu təlimləri keçmək üçün kadrlarınız kifayət qədərdirmi? Bəli, bu federasiyanın başqa bir, belə deyim, budağıdır. Yəni kadrlar
qıtlığı var. Sözün açığı biz bu federasiya başlayanda fəaliyyəti burada cəmi 5 məşqçi fəaliyyət göstərirdi. Bu da çox azdır. O yanaşma ilə getsək ki, ancaq millidə 3 məşqçi olmalıdır. Yəni gənc komanda uşaqlarla və əsas heyətin baş məşqçiləri, qalan 2 məşqçi klublarda fəaliyyət göstərməlidir. Təəssüflər olsun, hələ ki klub mədəniyyəti və klub sistemi kamandan ox atma idman növü üzrə hələ ki formalaşmayıb. Və biz eyni zamanda klub sistemini yaratmağı da çalışırıq. Biz bununla bağlı artıq müəyyən layihələr hazırlamışıq. Yəni kim ki bu fəaliyyətlə məşğul olmaq istəyərsə bizə müraciət edə bilər. Biz artıq hər bir şeyi belə deyək, hesablamışıq. Nə qədər vəsait tələb olunacaq, nə boyda məkanlar tələb olunacaq, hansı avadanlıqlar tələb olunacaq. Hətta o avadanlıqları təmin olunmasında da biz kömək edəcəyik. Yəni bu artıq o deməkdir ki, bu gün Azərbaycan İdman Akademiyasının məzunu olan hər bir tələbə məşqçilik ixtisasından sizə müraciət eləyib birbaşa sizin federasiyada məşqçilik kursundan keçib fəaliyyətinə başlaya bilər. Bəli, qeyd eləmək istəyirəm ki, bizim federasiya keçən ay hakimlər üçün beynəlxalq təlimçi gətirmişdik və beynəlxalq hakim o təlimləri keçirdi. Dekabr, yanvar aylarında planlaşdırılıb ki, artıq məşqçilər üçün bir təlim keçirilsin və bu təlim keçən şəxslər bəli, artıq məşqçiliklə məşğul ola biləcəklər. Sözsüz ki, bu ilk addım, ilk təlim keçmiş insanlar gəlib milli məşqçisi olmayacaq, lakin bunlar artıq uşaqlarla məşğul ola bilərlər və yavaş-yavaş öz səviyyələrini də bəli, kütləviliyi artıra bilərlər. Hansısa bölgələrdə bir seksiya açıb orada məşq elətdirə bilərlər. Yəni müxtəlif imkanlar açır bu təlimlər. Adətən federasiya deyildikdə insanlar düşünür ki, federasiya bir bina olaraq mövcuddur. Amma onun daxilində heç bir proses getmir. Təəssüflər olsun, çox adam belə fikirləşir və amma daxildə çox iş gedir. Bəli, sözün açığı bu mən deyərdim ki, bu iş biraz dəyərləndirilməyən iş adlandırardım. Yəni nəticə əldə olunduqda hamı ancaq idmançını yada salır, lakin heç kəs demir, danışmır ki, yəqin bu idmançının arxasında məşqçisi var, bu məşqçi və idmançının arxasında federasiya var, hansı ki təlimləri təşkil edir, ən gündəmdə olan ən əsas avadanlıqları təmin edir və digər proseslərdə iştirak edir. Yəni hər bir şeyi orada təşkilatçılığında federasiya normalda edir. Ona görə də bu proses düzgün qurulandan sonra mənim fikrimcə artıq kənardan da görəcəklər və federasiyanın dəyərini biləcəklər. Federasiyada idarəetmə və struktur olaraq son illərdə hansı dəyişiklik olubdu? Bizim federasiyanın deyiriksə, hal-hazırda təşkilati struktur üzərində işlər gedir və bu maraqlı bir sual sözünü açıq. Mən həm keçmiş iş fəaliyyətimi nəzərə salsaq ki, mən korporativdə də çox işləmişəm və belə deyim, lord dilində desək ofis işlərində və oradakı strukturla federasiya strukturu biraz iki fərqli strukturlardır. Məsəl üçün idman federasiyasında idman şöbəsi mütləq bir strukturdur. Biz fəaliyyəti başlayanda federasiyada belə bir şöbə ümumiyyətcə yox idi. Yəni hal-hazırda bir neçə aydır biz o şöbəni yaratmışıq, bu şöbəni inkişaf elətdiririk və artıq bir neçə hələ istiqamətdə inkişaf elətdirməliyik. Bəli, məlumatım olduğu qədərilə sizin komandanız çox kiçikdir. Amma kiçik komanda olmasına baxmayaraq. Mən onu demək istəyirəm ki, bəli, ola bilər ki, say olaraq az olsaq belə, amma bir çox işlərə imza atmışıq və davam da edirik. İdman şöbəsi dedikdə, mən biraz da geriyə getsəm, mən bildiyiniz kimi hal-hazırda İdman Akademiyada da dərs deyirəm və 2 fən üzrə və orada sport menecment, idman menecmenti fakültəsində dərs deyirəm və orada mən tələbələrimə tez-tez o sualı verirəm. Deyirəm, siz bitirəndə nəçi olacaqsınız? Onlar belə ən dürüst cavab verirlər. Biz idman menecmenti oxuyuruq, o deməkdir ki, biz idman meneceri olacağıq. Deyirəm, tamam, idman meneceri kimdir? Nədir? Belə baxırlar, idman meneceridir. Deyirəm, xeyr. İdman meneceri o deməkdir ki, sən menecment, yəni idarəetmə sahəsində idmanda çalışacaqsan. Lakin idmanın idarəetmə strukturu o qədər genişdir. Siz hələ anlaya da bilmirsiniz ki, bu nədir. Burada idman mediası ayrı, burada sırf idman yarışlarının təşkili ayrı, klublarla iş ayrı, bölgələrlə iş ayrı, tip idmanda ayrı,
İdmanda maliyyə ayrı, sponsorlarla iş ayrı, idman marketinqi ayrı. Tam ayrı-ayrı Bəli, sahələrdir. fərqli-fərqli sahələr və peşələrdir. Ona görə biz deyəndə ki, mən idman meneceri olacağam, biraz geniş sahədir, daha Anlayışlı, dəqiq bəli. onlar anlamalıdırlar. O yüzden də mən öz tələbələrimə də məsləhət görürəm ki, və digər hər bir tələbəyə məsləhət görürəm ki, onlar bu təhsili ala-ala müxtəlif beynəlxalq yarışlara getsinlər, müxtəlif federasiyalara müraciət eləsinlər ki, ola bilər ki, könüllü olaraq da Bəli. hansısa fəaliyyətdə iştirak eləsinlər ki, görsünlər daxildən görsünlər ki, iş nədən ibarətdir və onlara bu iş maraqlıdır ya yox. Proses necə gedir? Təcrübə qazansınlar. Bəli, və illər sonra onlar təəssüflənməsinlər ki, yəni biz bunu oxumuşuq, belə işləmişik, belə oldu, mən belə gözləmirdim. Yəni nəyi gözləyirdin, sən anlayasan, gözləntin düzgün formalaşsın. Burada bir məqam da var ki, biz gənclərə deyirik ki, gedin könüllü olaraq fəaliyyət göstərin və gələcəkdə özünüz üçün bir istiqamət seçin. Amma istiqaməti seçən gənc belə gəlir sonradan elə bir vəziyyətlə qarşılaşır ki, ya ondan təcrübə istəyirlər, ya da çox yüksək yaşlı bir kadrın getməməsi o gəncin qarşısını alır. Bu praktika var. Mən özüm də kəsişmişəm bu praktika ilə. Lakin mən nə deyə bilərəm? Hər bir halda mən öz tələbələrimə və uşaqlarıma da bunu məsləhət görürəm ki, siz hər hansı bir halda rəqabətə hazır olmalısınız. Tamam, sizdən yaşlı kadrlar ola bilər, təcrübəli kadrlar ola bilər. Lakin sizin onlardan fərqli olaraq gücünüz nədən ibarətdir? O inkişaf elətdirin. Ola bilər dil biliyi sizdə daha yaxşı olacaq, istər-istəməz sizi götürəcəklər. Hansısa üstünlüyü əldə edin. Tamam, bu təcrübə deyilsə, dil biliyi, gündəmdə olan sosial marketinq alətlərini öyrənin. Müxtəlif yollar var. Hansını öyrənərək sən daha dəyərli bir kadra çevriləcəksən və bu rəqabətdə qalib gələ bilərsən. Federasiya olaraq kamandan ox atmada hansı yaş qrupu üzrə idmançılara daha çox üstünlük verilir? Bizim rəqəmləri götürsək, açıq havada ölkə çempionatında 70-ə yaxın idmançı iştirak edirdi. Onlardan 60-a yaxın gənclər idi. Yəni o deməkdir ki, 18 yaşadək. Biz biraz da dərinə getsək, əsas yaş kateqoriyası mən deyərdim 12-17 arası. Bu yaş kateqoriyada ən çox idmançımız var və onlar inkişaf edir və mən fəxrlə deyə bilərəm, bir neçə ilə artıq onlar nəticələr verəcək və göstərəcəklər beynəlxalq arenada. Kamandan ox atma üzrə istedadlı gənc tapmaq çətindir. Mən bilmirəm, bəlkə bizim federasiya, bəlkə idman növün bəxti belə gətirib ki, digər idman növlərinə baxanda, müqayisə eləyəndə bizdə idmançı sayımız azdır. Lakin buna baxmayaraq biz artıq 2 olimpiyada ardıcıl olaraq, yəni olimpiyadada iştirak edirik. Yəni indiki gənclərə də mən baxıram, biz noyabr ayında bir turnir keçirdirdik ki, gənclərin olimpiya oyunlarına göndərək onları və orada müəyyən MQS adlanır, yəni minimal atış standartları var və o standartlara yəni bir oğlan bir qız seçilməli idi. Hər ikisini 2 oğlan 2 qız keçə bildi. Yəni kifayət qədər güclü nəticələr, yaxşı nəticələr göstəriblər idmançılar. O da deməkdir ki, deməli ya məşqçi heyəti tərəfindən çox yaxşı iş görülür və ya bizim bəxtimiz belə gətirir, çox istedadlı gənclər tapmış. Bəli. Hazırda milli komandanın beynəlxalq yarışlardakı performansını necə qiymətləndirirsiniz? Mən deyərdim ki, fərqlidir, amma müsbət. Müsbət ona görə ki, bildiyiniz kimi, yəni bu ay bizim komanda beynəlxalq Çita şəhərində beynəlxalq turnirdə iştirak ediblər və 3-cü yer götürüblər. Rəqibləri nəzərə salsaq, yəni bu çox yaxşı bir nəticə idi və çox yüksək nəticələr əldə ediblər onlar. Digər beynəlxalq yarışlarda performansı ölçmək biraz spesifik çətindir. Nəyə görə onu da izah edim. Bizim idmançılar, misal üçün, mən Koreyada dünya çempionatına getmişdim və özüm müşahidə edirdim onların çıxışını. Təsəvvür edin ki, 150-yə yaxın idmançı iştirak edir və növbəti mərhələyə keçmək üçün sən 104-dəyə daxil olmalısan. 104-dəyə daxil, bizim idmançılarımız 104-dəyə daxil olub. Lakin mən negativ halları da işləyirəm ki,
104-lüyə daxil olub nə ediblər? Bunlar tam qavrana bilmirlər ki, bu Koreyada, Cənubi Koreya, yəni ox atmanın vətənidir. Və orada kamandan ox atma idman növü, yəni məktəbdən onlara tədris olunur. Və bu göstəriciləri nəzərə alaraq ki, həmin yarışda Olimpiya çempionları, dünya çempionları, Avropa çempionları çıxışı, hətta Qazos hansı ki Olimpiya çempionu olmuşdu, o 38-ci yer götürmüşdü. Yəni bizim idmançılar 50-ci yerləri götürəndə deyir, çox zəif, 50-ci olublar. Bunlar başa düşmürlər ki, sən döyüş idman növlərində çıxış etdikdə sən bir nəfərə qarşı mübarizə aparsan, orada sən eyni zamanda 150 nəfərə qarşı çıxış edirsən və belə güclü mütəxəssislərə qarşı çıxış edirsən. Bizim idmançılar qeyd etdiyimiz kimi gənc idmançılardır və onlar bu təzyiqin altında bu nəticələri göstərmək çox gözəl bir performansdır. Məncə də çox yaxşıdır. Mən inanıram ki, 1-2 ilə doğrudan da onlar beynəlxalq arenada öz sözünü deyəcəklər. Kamandan ox atmada yarışlar zamanı idmançıların obyektivliyi necə qorunur? İdmançıların obyektivliyini biz çalışırıq ki, hakimliyi maksimum şəffaf edək ki, bu obyektivlik qorulsun. O üzdən də biz bu təlimləri keçirdirik. Yəni beynəlxalq hakimlər gətiririk ki, burada subyektiv faktoru minimuma çatdıraq və tam şəffaflıq olsun. Yəni mən gəldikdə də müəyyən çətinliklər var idi. Çətinliklər ondan ibarət idi ki, bəzi valideynlər var, sözsüz ki, hər bir valideyn üçün onun övladı ən yaxşısıdır, ən güclüsüdür. Lakin hansısa yarışa getdikdə bizə valideynlər irad bildirirdilər ki, mənim uşağım niyə getmədi? Mənim uşağım daha yaxşıdır. Lakin rəqəmlər və artıq bizdə əlimizdə olan nəticələr biz əsaslanaraq deyə bilərik ki, bax bu göstəricilərə görə biz qərar qəbul eləmişik ki, bu idmançı bizi təmsil etsin. Yəni biz də istəyirik ki, ən güclünü göndərək. Heç kəs istəməz ki, daha zəifini göndərsin və pis nəticə əldə eləsin. Hal-hazırda iş gedir. Bəli, nəticələr istədiyimiz qədər çox deyil, lakin hətta dünya liderlərindən biri Türkiyə ilə biz görüşüb danışanda onlar da dedilər ki, yəni Türkiyə kamandan ox atması o formaya düşmək üçün 20 il tələb etdi. Onlar 10 illərlə Koreyadan mütəxəssislər cəlb edirdi, onlar məşqçilər yetişdirirdi, sonra məşqçilər idmançılar yetişdirirdi. Bu uzun prosesdir. Sizin yolunuz çox uzundur. Nəsil, bəli, uzundur, amma əsas bilirik ki, yolumuz düz yoldur və onun sonunda bizi yaxşı nəticələr gözləyir. Bəli. Mütləq şəkildə, yəni əgər bir proses gedirsə və bu illərin zəhməti varsa, sonda bir yerdə nəticəsini göstərir. Bəli, olacaq və artıq yaxın gələcəkdə mən inanıram ki, bizim idmançılar İnşallah yenə də bunlardan artıq asılı olmayan səbəblərdən bunlar indi Dakar 2026-da gənclərin olimpiyadasına iştirak eləmək üçün onlardan asılı hər bir şey ediblər. Artıq təşkilat komitəsi seçki edəcək ki, hansı ölkələr cəlb olunacaq, hansı idmançılarla onlar davam eləyəcəklər. Yəni bizdən asılı olan biz hər bir şey elədik, məlumatları ötürdük. İndi o tərəfdən asılı. Voleybolda bir söz vardı. İndi top səndədir. İndi top onlardadır. Bəli. Və o qərar qəbul olunduqdan sonra mən inanıram ki, biz o gənclərin olimpiyadasına çox gözəl nəticələr əldə edə bilərik. Hakimlərin təlimləri necə aparılır? Yəni təkcə seminarlar mı olur, yoxsa test imtahanı verirlər? Ümumi proses necə gedir? Hakimlərin imtahanı mən sözün açığı belə deyim də, əsas 2 idman növü ilə harda fəaliyyət göstərirdim, hər ikisini də qeyd eləmək istəyirəm. Yəni mən voleybolda da işləyəndə orada biz məşqçilər üçün, hakimlər üçün müxtəlif təlimlər təşkil edirdik. Onu da görmüşdüm. O üzdən də müəyyən təcrübə əsasında biz gəldik ox atma hakimləri ilə iş görək. Və biz başa düşdük ki, yəni burada bir tək teoretik biliklər deyil. Burada həm teoretik biliklər olmalıdır, eyni zaman bizdə həm təcrübə, yəni praktiki dərslər olmalıdır, praktiki məsələlər olmalıdır. O üzdən biz hər ikisindən ibarət bir təlim proqramı hazırlamışıq və onun sonunda test imtahanları idi. Və test imtahanları uğurlu vermiş, yəni iştirakçılara artıq sertifikatlar təqdim olunmuşdu. İdmançı və məşqçilərin emosional yanaşmalarına necə işləyirsiniz? Çox çətin sözün açığı. Hazırda bütün federasiya nümayəndələri sizə eşidir. Yox, bilirəm ki, bu hər bir federasiyanın, belə deyim də, böyük bir problemidir. O emosional gərginliyi aradan qaldırmaq.
maraqlı bir fakt var ki, kamandan ox atma biraz spesifik idman növüdür. Bəli. Misal üçün biz dopinqa gəldikdə, bəzi idman növlərində adamlar dərman açır ki, biraz qızışsın ki, daha yüksək nəticə əldə eləsin. Bəli. Kamandan ox atma tam başqa idman növüdür. Burada sakitləşməlisən, fokuslaşmalısan ki, yüksək nəticə əldə edəsən. O yüzden belə deyim, kvalifikasiyanı keçdikdən sonra idmançıların yüksək nəticə əldə eləmək çox çətindir. Artıq gərginlik başlayır, heyecan başlayır və bu heyecan onları yüksək nəticə əldə eləməyə problemlər yaradır. Hal-hazırda o problemi aradan qaldırmaq üçün biz müxtəlif istiqamətdə işlər görürük. Həm məşqçilərlə danışırıq Bəli. ki, onlar çalışsınlar ki, idmançılara dəstək olsunlar. Həm də ki, hal-hazırda müəyyən danışıqlar aparırıq idman psixoloqlarla. Baxaq ki, bu problemləri necə aradan qaldıra bilərik və inanıram ki, bu da həll olunmayan problem deyil. Yəni buna sadəcə biraz vaxt lazımdır. Kütləvi tədbirlər, sosial media və PR. Bu istiqamətlər üzrə nə planlayırsınız? Oy, məndən olsa bir çox şey olacaq. Sadəcə bir maliyyəçi olaraq mən müəyyən büdcə çərçivəsinə özümü çalışıram, salım və çox paylaşmayım müxtəlif istiqamətlərə. Ona görə də biz çalışırıq belə konkret zərbələr, konkret məqsədlər qoyaq və konkret o məqsədlərə gedək. Hal-hazırda biz həm belə deyim, kütləviliyi artırmaq üçün tamam biz məktəblərə girdik. Bundan sonra ikinci addım bizim bölgələrlə işdir. Bəli. Bölgələrlə iş o da idman şöbəsinin ayrılmaz bir funksiyasıdır və mən hal-hazırda ora bir planlaşdıran mütəxəssis işə cəlb etmək ki, o artıq bölgələrə getsin, bizim idmana yaxın olan və bizim idmanımıza belə deyim, maraqlı ola biləcək bölgələr müəyyən eləsin ki, biz gedək orada artıq müxtəlif idman məşqçiləri ilə görüşək, onları cəlb edək təlimlərə, onları burada təlimləndirək, qaytarıq bölgələrə, onlar orada seksiyalar yığsın. Bu vaxt aparan prosesdir, lakin o iş artıq başlayıb və o istiqamətdə ilkin addımlar atılıb. Sizi bu sahəyə əsas bağlayıb motivasiya edən nədir? Məni bağlayan, idmançıları bağlayanla eyni şey olacaq. İdmançılar bilirsiniz, yəqin onlar biraz belə deyək, nəticələrdən asılı insandır. O yüzden də mən həm bu federasiyanı seçdim, həm bu idman növünü seçdim ki, nəticələr, mənim fikrimcə burada nəticə göstərmək mümkün olacaq və mən bu idman növünün potensialını çox aydın görürəm göz qabağında. Onu gördükdən sonra onu həyata keçirmək məncə çətin deyil. Artıq başa düşürəm nə etməliyik, necə eləməliyik. Bəli, vaxt biraz lazımdır, lakin inanıram olacaq. Çox yaxın gələcəkdə artıq nəticələr də olacaq, işlər də olacaq. İnşallah. Və inkişafda belə deyim, bir maliyyəçi olaraq mən inkişafı belə deyək, rəqəmlərə çevirib onu təqdim etmək çox istəyirəm. Bu biraz çətindir. İngilis dilində belə bir söz var, istifadə olunan Key Performance Indicator. Əsas belə birbaşa çevirsək, yəni bu əsas performans göstəricilərdir. Biz başa düşməliyik. Tamam, federasiyanın performansı və ya idman növünün performansı nə ilə ölçülür? İdmançı üçün çox asandır. Bu nəticə əldə edib və ya əldə etməyib, bu bir performansdır, ölçüldür. Amma federasiya nədir? Ola bilər ki, nəticə medal yoxdur, lakin federasiya çox yaxşı işləyir. Artıq bir neçə ildən sonra nəticələr verəcək. Lakin federasiya performansı, mən işlərdə federasiya əməkdaşlarının qarşısında bunu bölüşdürmüşəm. Deyirəm ki, gəlin açıq aydın başa düşək hər birimiz. Var populyarlaşdırma. Bunu ölçmək necə olar? Bu sosial şəbəkələrdə, nə bilim, followerların sayıdır, bu sənin yarışlara gələn insanların sayıdır, tədbirlərin satılan biletlərin sayıdır və digər göstəricilər var. Tamam, nəticələrin ölçülməsi bu medallardır, yerlərdir beynəlxalq yarışlarda və s. Bununla yanaşı biz deyəndə ki, federasiyanın performansı bu nədir? Mənim fikrimcə federasiyanın performansı odur ki, məşqçilərin sayı, beynəlxalq sertifikatı olan məşqçi sayı, beynəlxalq sertifikasiyadan keçmiş hakimlərin sayı, beynəlxalq federasiyada, müxtəlif komissiyada olan əməkdaşlarının sayı. Bunlar çox vacib. Yəni, hər bir federasiya bir tək idmançıların nailiyyətdən kifayətlənməməlidir.
bu müxtəlif istiqamətdə olan Bəli. fəaliyyətlə məşğul olmalıdır. Bu həm PR, həm beynəlxalq arenada fəaliyyətdir. Bu fəaliyyət yenə zəncirvari olaraq yenə də federasiya inkişafına gələcək. Ona görə ki, orada müxtəlif komissiyalar var. Hakimlik komissiya var. Hakimlik komissiyası olanda sözsüz ki, sənə səhv qərarlar verilə bilməz. Sən artıq o məsələni orada qaldıra biləcəksən. İnkişaf komissiyasında sən olanda artıq inkişaf proqramları səndən yan keçə bilməz. Artıq sən orada özünü cəlb edə bilirsən. Sən məlumatlı olursan hər bir halda. Tip komissiyası var, müxtəlif komissiyalar var. Maraqlı fəaliyyətdir. Biz misal üçün tarixdə ömründə bir dəfə də biz beynəlxalq federasiyada təmsil olunmamışıq. Yəni mən istəyirəm bunu da dəyişdirəm. İstəyirəm ki, orada da artıq bizim nümayəndələrimiz olsun. O istiqamətdə də işləmək üçün bu yenə zəncirvari tamam. Orada işləmək üçün tələblər var. Ən azı dil bilimi. Yəni dil bilimi inkişaf elətdirməliyik. Hal-hazırda İdman Akademiyasında o istiqamətdə biz fəaliyyət göstəririk ki, həm federasiya əməkdaşları, həm məşqçiləri, hakimləri ingilis dili kurslarından keçən onlar artıq beynəlxalq bir qurumun ayrılmaz hissəsi olması üçün onlar dil biliyi olmalıdır onlarda. Əlbəttə ki, yəni bu çox vacib məqamlardan biridir. Sizə işinizdə uğurlar arzulayıram. Çox sağ olun, çox sağ olun. Federasiya rəhbərliyində olduğunuz müddətdə ən çətin qərar nə olubdu? Mənəvi olaraq mənim fikrimcə çətin qərarlar olur. Yəni peşəkar olaraq qərarlar çətin olmur. Yəni sən əsaslandırırsansa, göz qabağında rəqəmlər varsa, qərar vermək çox asandır. Lakin insanların hissiyyətinə çatanda orada biraz çətinləşir məsələ. Öncədən qeyd elədiyim kimi, yəni müəyyən idmançılar, gənc idmançılar, yəni faktiki olaraq uşaqların hansı yarışa getməmək səbəbindən onlar çox üzülürlər və onları əsaslandıraraq izah eləmək ki, gələn dəfə gedərsən, nəticələri yaxşılaşdır, daha yüksək nəticə qazan və get, sən də gedəcəksən. Yəni mənim heç bir marağım yoxdur ki, başqa bir adam getsin. Mən istəyirəm ki, ən güclüsü, ən yaxşısı getsin. Və mən çox şadam ki, bu istiqamətdə bizim federasiya prezidenti də mənə dəstək olur. Yəni mən müxtəlif federasiyalarla da ünsiyyətdə oluram və görürəm ki, bəzi federasiyalarda o çətindir. Yəni subyektiv faktorlar var. Kimdəsə o istədikləri dəstək olmur. Bizdə o cəhətdən çox xoşum gəlir ki, bizdə o dəstək var və mən istədiyim o təqdim elədiyim planları rəhbərlik çox belə razılıqla qəbul edir. Biz 5 il sonra Azərbaycan Kamandan Oxatma Federasiyasını harda görəcəyik? Mənim fikrimcə 5 il bizdə 28-də artıq Olimpiya oyunları olacaq. Artıq inşallah orada təmsil olunacaq. Daha sonra Avropa, dünya. Artıq 5 il sonra mən inanıram ki, biz mütəmadi, standart olaraq beynəlxalq yarışlarda onluqda təmsil olunan bir federasiya ola biləcəyik və müxtəlif kateqoriyalarda artıq Avropada medallar qazanmış federasiya ola bilərik. Biz istiqaməti düzgün saxlasaq, onlara nail olmaq məncə mümkündür. Bugün bizi izləyən valideynlərə, gənclərə, uşaqlara nə demək istəyirsiniz? Mən demək istəyirəm ki, hər bir insan özü üçün bir idman növü seçməlidir. Mən Rusiyada idman menecmenti fakültəsində təhsil alanda oradakı valideynlərlə də danışırdım, müəllimlərlə də, məşqçilərlə də danışırdım. Və maraqlısı o idi ki, müəyyən yaşa çatdanda uşaqlara demirlər ki, istəyirsən idmana gedərsən ya yox, soruşur hansı idman növünə getmək istəyirsən. Yəni mütləq qaydada deyil ki, sən kamandan oxatma ilə məşğul olasan və ya hər hansı başqa hansısa istəmədiyin idman növü ilə məşğul olasan. Amma idmanla məşğul olmaq bu hər bir insana xeyir verir. Yəni bu həm disiplinadır, həm konsentrasiyadır. Hər bir idmanın özünə xas olan xüsusiyyətlər var. Məsəl üçün oxatma tələb edir ki, sən fikirləri toplaya bacarmalısan, sən özünü izolyasiya etməyi bacarasan. Yəni kənardakı faktorlar sənə təsir eləməsin. Yəni o çox vacib və gözəl xüsusiyyətlərdir. Ona görə Asiya ölkələrində bu çox populyar idman növüdür. Hələ ki Azərbaycanda o öz yerini tutmamış, amma inanıram ki, yaxın gələcəkdə yerini tutacaq. Bu göstəricilər tək məsəl üçün şahmatda və ya digər idman növlərdə deyil, bu kamandan oxatmada da bu vacib göstəricilərdir və o göstəriciləri
fikirləşirsinizsə, kamandan ox atmaya uşaqları gətirməkdən çəkinməyin. Doğrudan, yəni çox şey öyrənə bilərlər. Tək kamandan ox atmanı yox, diqqəti, qayğını, disiplinanı. Mənim fikrimcə bu vacibdir hər bir uşaq üçün, insan üçün. Adətən idman növlərində gender bərabərliyindən danışılır. Oy, o gender bərabərliyi mənim belə deyim də böyük bir problemimdir. Yox, problem deyil. Sözün açığı, kamandan ox atmada bu gender bərabərliyi çox ciddi bir mövzudur. Sözün açığı, hər bir konqresə, hətta delegasiya getdikdə kamandan ox atmada həmişə qeyd olunur ki, yəni ən azı 3 nəfər kimsə təmsil olunacaqsa, o 3 nəfərdən biri mütləq qaydada qadın olmalıdır. Yəni istəsək belə, ola bilər ehtiyacı yoxdur, amma olmalıdır. Mütləq qaydada artıq bir nəfər qadın əməkdaşlarımızdan da götürməli olacağıq. Gender bərabərliyi mənim fikrimcə nə qədər ki biz fikri gender bərabərliyinə göndərsək, bir o qədər biz gender bərabərliyindən uzaq olacağıq. Yəni mənim dostlarım bir çox beynəlxalq şirkətlərdə, təşkilatlarda çalışırlar və deyirlər ki, bizdə gender bərabərliyi, misal üçün biz qadınlar üçün nəsə tədbir keçirmişik, bir dənə də tədbir keçirmişik. Deyirəm ki, bəs kişilər üçün tədbir keçirmisiniz? Deyirlər ki, yox. Deyirəm, hanı bərabərlik? Bizdə misal üçün Qadının gücü. Yox, keçən dəfə bizdə beynəlxalq federasiyada gender bərabərliyi komissiyası var. Gender bərabərliyi komissiyasına seçkilərdə orada 4 nəfər namizəd idi, 4-ü də qadın idi. Mən deyirəm, nəsə gender bərabərlik. Bərabərlik sözü mən riyaziyyatı çox sevən insanam və bərabərlik mənim üçün çox prinsipial sözdür. Bu deməli 2 bərabərdir 2. 4 nəfər deməli 2 kişi, 2 qadın. Bu bərabərlikdir. Ya sən ümumiyyətcə saymırsansa, bax bu bərabərlikdir. Amma sən oturub xəttkeşlə sayırsansa, yox, 3 nəfərsə mütləq qaydada daha zəifi də olsa biri bu olmalıdır. Bu düzgün şey deyil. Yəni kim güclüdür, kim daha yaxşı nəticə və ya hansısa federasiya, yəni rəhbərlik səviyyəsində performans göstərə biləcəksə, lazımdır orada o getməlidir. Yəni sadəcə cinsiyyət əsas götürərək yox, yəni ola bilər ki, lazım deyilsə amma gəlsin. Yəni bu biraz mənim fikrimcə məntiqsiz. Amma bizim idmanda mən deyərdim ki, bu maraqlıdır. Burada da nəsə bərabərlik, mən gələndə sözün açığı bizdə matriarxat idi. Bizdə yəni qadın idmançılar bildiyiniz kimi yəni 2 dəfə bizdə olimpiyadaya seçilmiş idmançılarımız var idi. İkisi də qadın idi. Yəni Azərbaycandan təəssüflər olsun, hələ ki kişi idmançısı olimpiyadaya getməmişdi. Mən inanıram yaxın gələcəkdə bu dəyişəcək, amma hələ ki baş verməyib. Amma bu yarışlarda və nəticələri belə deyim kağız üzərinə yazdıqdan sonra mən fikir vermişəm ki, yəni bizdə kişi idmançılar da çox yüksək göstəricilərə malikdir və mən inanıram ki, yəni kişi idmançılar daha yüksək nailiyyətlər əldə edə bilərlər. Məsələn, voleybolda bizdə bu problem yaşanmışdı. Bizdə uzun illər ərzində qadın voleybola çox güc verilirdi, diqqət yetirilirdi və paralel olaraq biz fikir verdik ki, yəni kişi voleybol özü-özünə necəsə inkişaf edir və artıq çox gözəl idmançılar yetişdirib. Və hal-hazırda artıq hər iki istiqamətdə inkişaf olunur. Mən də çox vacib və maraqlı fakt odur ki, gördük ki, yəni bizim gənc idmançılarımız həm kişi, həm qadın, yəni çox gözəl performans göstərirlər. O yüzden də mən inanıram ki, bizim kişi idmançılar da bu yaxın gələcəkdə çox gözəl nəticələr əldə edə biləcəklər. Bəs sizcə nəyə görə hazırda sizə ən çox qadınlar müraciət edir? Bu artıq mənim fikrimcə fiziologiyadır. Fiziologiya nəyə görə deyirəm? Yəni elm işçiləri belə hesablayıblar ki, yəni qadın düşünürlər ki, daha asan idman növüdür. Biraz onlara daha güclü idman növü lazımdır. Sözün açığı mən də belə düşünürdüm. Mən gəldikdə mən yarışların birində xahiş elədim ki, mənə də göstərsinlər necə kamandan ox atmaq lazımdır və özüm oyunu üzləşdim ki, yəni çox asan da deyil o kamandan ox atmaq, yəni kifayət qədər çox təzyiq edir əzələlərə və bu təzyiq altında düzgün nişana vurmaq bu çox çətindir. Amma burada fiziki deyil, mənəvi olaraq qadınlar özünü daha çox toplaya bilir və fikirləri, yəni özünü izolyasiya edə bilən insanlardır. Yəqin o yüzdən yəni qadınlar daha yaxşı performans göstərirdi Azərbaycanda. Dünyada da çox gözəl misallar var. Mən görürdüm idmançıları
super idi, amma mən inanıram ki, o kişilər də yəni, Hazırda kişilərdən ibarət milli yığma komandanı formalaşdırmaq üçün hansı addımlar atırsınız? biz qeyd elədiyimiz kimi, yəni biz müxtəlif turnirlər keçirdirik. Yəni biz yenə biz kişi qadın ayırmırıq. Bizdə yaş kateqoriya var. Yəni 18-ədək oğlanlar da, qızlar da yarışır. Nəticələr qeydə olunur. Biz baxırıq, tamam. Oğlanlar da var, yaxşı nəticə göstərən qızlar da var. Bəli. Dediyim kimi, yəni minimal kvalifikasiya Dakarda keçəcək yarışlar üçün 2 oğlan, 2 qız keçdi. Bəli. Yəni o demək deyil ki, yəni oğlanlar daha güclü olsa sözsüz ki 5 oğlan keçərdi 2 qız. Amma bu göstərir ki, bizdə bax gender bərabərlik deyilən şey Bəli. elə bizik. Yəni Komandan Ox Atma Federasiyası və bizim Adətən idmançılar. valideynlər övladlarını idmana yazdırmamışdan öncə araşdırırlar ki, övladı daha az zədə alsın. Bəli. Bu məqamda nə üçün kamandan ox atmanı seçməlidirlər? Sözün açığı bir valideyn olaraq mən də bu mövzuya toxunmaq istərdim ki, yəni insanlar uşağı idmana yazanda fikirləşir ki, məsəl üçün boks, karate yox, zədə alacaq, uşağımı gəl futbola yazdır. Yəni statistika göstərir ki, ən çox zədə Zədə alan futboldadır. məhz futboldadır. Bəli. Mən əksər tanışlarım ki, peşəkarcasına artıq futbolla da məşğullar, uşaqlıqdan başlayıblar və onlar uşaqlıqdan artıq sümük əvəzinə dəmir pillər Bəli. salıblar ora, çox müxtəlif zədələr alıblar. Kamandan ox atma idman növü çox maraqlı idman növüdür. Yəni burada zədə almaq elə də asan deyil. Yəni düzgün fiziki hazırlıq olduqda, yəni çiyin əzəlləri, digər əzəlləri inkişaf etdikdə, yəni zədə almaq mümkünsüzdür. O yüzdən də valideynlərə də üst tuturam. Yəni qeyd eləmək istəyirəm ki, yəni həm yəni konsentrasiya üçün, həm yaxşı formada qalmaq üçün kamandan ox atma idman növü çox gözəldir. Bəli, mən də razıyam. Düzdür, heç vaxt məşğul olmamışam, heç bir təcrübəm olmayıbdı, amma digər idman növlərinə baxanda düşünürəm ki, zədələri daha azdır. O həm bilirsiniz, burada ikinci bir tərəf də var. Yəni var elit idman növləri, belə bir söz birləşməsi. Kamandan ox atma həmişə elit idman növü sayılırdı. O yüzdən insanlar bura çalışırdı. Məhz belə deyək, elit insanlar xoşlanmır zədə alsın. Xoşlanmırlar ki, Bəli. yəni göyərmiş üzlə gəzsinlər və ya hansısa problemlərlə Bəli. üzləşsinlər. O yüzdən onlar uşaqları bu idmana verirdilər. Hı -hı. Amma bu idman növünə, yəni siz özünüz də yaxın gələcəkdə artıq turnirlərimiz ardıcıl demək olar ki, hər ay yarışımız olacaq. Yəni gəlin, baxın, özünüzü sınayın. Mütləq şəkildə. Çox maraqlı idman növüdür, çox maraqlı avadanlıqları var. Həm subkateqoriyaları var. Bəli. Yəni bunu da qeyd eləməsik, bizdə bu günə kimi aktiv olaraq, yəni klassik kamandan ox atma Bəli. inkişaf edirdi. Lakin 2026-dan biz hələ bloklu, yəni compound kamandan ox atmanı da inkişaf elətdirmək planlaşdırırıq. Bu da tam başqa bacarıqlar tələb edən Bəli. bir idman növüdür. Demək olar ki, tam ayrı idman növüdür. Mənim ilk dəfə tanışdığım tam olaraq podkastımı yeni çəkməyə başlayanda ikinci qonağım Azadə Abdullayeva, bəli, para kamandan ox atma Bəli. üzrə. Biz təsadüfi onunla stadionda tanış olmuşduq və biraz söhbət elədik, onun həyat tərzi, məşqləri və onun necə əzmkar olduğu mənim üçün böyük bir motivasiya idi. Və sırf buna görə də ikinci bölümü ondan çəkmişdik və çox qəşəng bölüm də alınmışdı. O insanın öz təcrübələrindən, yanaşmalarından, necə dirəndiyini və mən ona sual verəndə ki, bəs Azadə, bu asandır? Mənə deyir ki, yox. Yəni bəzən olur ki, deyir, ani bir nəfəs alışın belə sənin o oxu atanda yayma Bəli. çox böyük bir təsiri var. Heç vaxt sınamamışam, amma mütləq ki bir gün sınayacağam. Bəli, bu idman növü çox spesifikdir və o yüzdən biz indi inkişafdan da danışanda Bəli, mən bəli. demişdim ki, biz digər qurumlarla da müxtəlif əməkdaşlıq Bəli, etmək, bəli. bu da bir inkişafdır. Biz son 3 ay ərzində biz İdman Akademiyası ilə əməkdaşlıq memorandumu imzalamışıq. Biz Paralimpiya Komitəsi ilə əməkdaşlıq memorandumu imzalamışıq. Biz yaxın gələcəkdə bir idman klubu ilə də memorandum imzalayacağıq. Bu memorandumlar sadəcə kağız xətrinə, kağız deyil. üzərində qalacaq memorandumla əməkdaşlıq razılığı deyil. Biz artıq çox aktiv olaraq, yəni Paralimpiya Komitəsi ilə də işləri başlamışıq. Yəni biz təlim məşq toplantılarımızda, yəni artıq Paralimpiya ilə birgə keçə bilərik. Yəni biz iki fərqli qurum olsaq belə, amma bir iş üçün biz işləyirik. Yəni bizim işimiz bu idman növünü inkişaf elətdirmək. Mən ona görə deyirəm, yəni biz gender bərabərliyi, hansısa digər bərabərliklər
bərabərliklər, onlar mənim fikrimcə bu bərabərliyi sökən bir amillərdir. Yəni bərabərlik odur ki, mənə fərq eləmir. Sən parasan, ya standart idmançısan, sən kişisən, qadınsan, bizə fərq eləməməlidir. Biz bir iş xətrinə işləyirik, bu idman növünü inkişaf elətdirmək. Ona görə mənə fərq eləmirsən, kim olursa olsun. Doğrudur. Mən düşünürəm ki, çox belə lazımlı, vacib, insanların kadr arxasından görmədiyi, kadrın arxasında görmədiyi məqamlara toxunduq. Səmimi söhbət üçün təşəkkür edirəm. Dəvət üçün bir daha çox sağ olun. Xoşdur. Oradan çox xoş idi gəlmək. Bəli. Məncə insanlar üçün də kifayət qədər informasiya verəcək və bundan sonra gənclərin bir çoxunu kamandan ox atmaya cəlb olunmasına motivasiya olacaq bir bölüm oldu. Bəli, olsun, Bəli. gəlsinlər. Xoşdur. Biz Əlimizdən gələni gözləyirik. edəcəyik. Bəli, gözləyirik və inşallah yarışlarda iştirak eləsinlər. İnşallah. Yerlər tutsunlar. Uğurlar arzulayıram sizə. Çox sağ olun. Təşəkkürlər. Təşəkkürlər.